Artıq media sahəsində ciddi islahatlara başlanılır. Yeni hazırlanan media haqqında qanun layihəsinin icrası ilə jurnalistikada arzu olunmayan hallar aradan qalxacaq. Vacib islahatlar prosesinin başlanması, media reyestrinin tətbiqi və jurnalistlərə vahid vəsiqənin verilməsi ilə medianın yeni dövrün tələblərinə uyğun fəaliyyəti əsas götürüləcək. Bu, ilk növbədə illərdir ki, yaranan xaotik vəziyyətin qarşısını alacaq, daha sonra isə peşəkarlığın yüksəldilməsinə və perspektivlərin yaranmasına imkan verəcək. Qəzetlər özləri belə deyək, çıxmamışdan qabaq, nəşr olmamışdan bir həftə əvvəl bu barədə müvafiq icra hökuməti orqanı, müəyyətli orqana quruma məlumatlar verirlər. Eyni əslində məntiq eyni şəkildə media reyestrində də davam etdirilir. Burada birinci fərq olan ibarətdir ki, uçot anlayışı reyestr anlayışı ilə əvəz olunmuşdur. İkinci fərq olan ibarətdir ki, media reyestri təkcə çap mediasının deyil, eyni zamanda onlayn media subyektləri haqqında məlumatlar və həmçinin artıq lisenziya almış audiovizual media subyektləri haqqında məlumatlar da özündə əks etdirəcək. Ümumiləşdirsək, əgər media reyestri media subyektləri, onların redaksiyaları və jurnalistlər haqqında məlumatları özündə əks etdirən məlumat xarakterli bir reyestr olacaq. Jurnalistlər reyestrə daxil edilməsi üçün bir sıra tələblər müəyyənləşdirilmişdir. Bunun üçün jurnalist təhsili və s. bunun hər hansı bir əhəmiyyəti, yəni ən azından layihədə hər hansı bir əhəmiyyət nəzərə tutulmayıb, sadəcə ali təhsilin olması, 3 il ən azı stajın olması və s. bu kimi məlumatları təsdiq edən sənədlərin təqdim olunması nəzərdə tutulur. Medianın İnkişafı Agentliyinin Hüquq Departamentinin direktoru Rəqsanə Kərimova reallı açıqlamasında onu da əlavə etdi ki, jurnalistlərin bir-birinin hazırladığı xəbərləri istinadsız mənimsədiyi bir vaxtda layihə çərçivəsində keyfiyyətli xəbər istehsalı və sağlam rəqabət mühitinin formalaşması nəzərdə tutulur. Media subyekti başqa media subyektinə məxsus olan informasiyanın məsələn 1/3-dən çox olmayan hissəsini istinad etməklə istifadə edə bilər. Əgər onlar arasında informasiya mübadiləsinə dair hər hansı bir abunəlik və yaxud da ki müqavilə mövcud deyildirsə və bu da təmin edəcək ki, artıq media subyekti bir informasiya hazırlayarkən, bir kütləvi informasiya hazırlayarkən daha çox öz məzmununu belə deyək istifadəçilərə çatdırsın. Jurnalistin imkanı olacaq ki, məhkəməyə müraciət edərək məsələni hüquq müstəvisində həll etsin.